Dövlət Bayrağı Meydanı Kompleksi İdarəsi məktəblilər üçün 9 noyabr Dövlət Bayrağı gününə həsr olunan silsilə tədbirlər həyata keçirir. Bir neçə məktəbdən seçilən şagirdlər Dövlət Bayrağı Muzeyində oldular. Nazirlər Kabineti yanında Dövlət Bayrağı Meydanı Kompleksi İdarəsinin əməkdaşları onlara dövlət rəmzləri ilə bağlı geniş məlumat verdilər. Qeyd edildi ki, Azərbaycanın bayrağı, gerbi və himni Azərbaycan dövlətinin müstəqilliyini təcəssüm etdirən müqəddəs rəmzlərdir. Vətəndaşlarımıza, xüsusən gənclərimizə dövlət atributlarına dərin ehtiram hisslərinin aşılanması, cəmiyyətdə vətənpərvərlik ruhunun möhkəmləndirilməsi işinə bilavasitə xidmət edir. Sonda şagirdləri maraqlandıran suallar cavablandırıldı. Nazirlər Kabineti yanında Dövlət Bayrağı Meydanı Kompleksi İdarəsi dövlət rəmzlərinin təbliği məqsədilə orta mümtəhsil məktəblərində də tədbirlər həyata keçirir. Dövlət Bayrağı Muzeyinin əməkdaşları məktəblərdə keçirilən mühazirələrdə Azərbaycanın zəngin dövlətçiliyi tarixi və dövlət rəmzləri haqqında məktəbliləri məlumatlandırdılar. Zərifə Qurban, xəbərlər.